بسم الله الرحمن الرحيم والحمد لله رب العالمين وبه نستعين وهو خير ناصر ومعين وصلى الله على سيدنا ونبينا محمد اللهم صل الله. على محمد وعلى محمد وعلى اهل بيته الطيبين الطاهرين سيما امير المؤمنين وصديقة الطاهرة فاطمة الزهراء عليه السلام، والحسن والحسين سيدي شباب أهل الجنة، وعلي بن الحسين زين العابدين، ومحمد بن علي باقر علم الأنبياء والمرسلين، وجعفر بن محمد الصادق، وموسى بن جعفر الكاظم، وعلي بن موسى الرضا، ومحمد بن علي التقي، وعلي ابن محمد النقي والحسن العسكري والمنتظر المهدي اللهم صل على محمد وال محمد صلوات الله عليهم اجمعين قال الله الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والعصر إن الإنسان لفي خسر إلا الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر صدق الله العلي العظيم أيها المؤمنون أوصيكم ونفسي بتقوى الله أوصي جميع الإخوة والأخوات بمراءة التقوى إن الله عز وجل يقول يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون عزيز مؤمننا سيدي də, özümü də تقوى günü الله olmağa, Allah Taala bizi gizlidə də, aşkarda da Allahdan qorxanlardan qərar versin. Allah Tebaraka və Taala təqvanı bizim üçün axirat azığı qəsi, Allah qorxusunu isə qəlbimizdə bir nur qərar versin. Necə ki Allah Qurani-Kərimdə buyurur ki: "Və təzəvvədū özünüz üçün azıqa yığın, möminlər. Çünki siz axirat səfərinə gedəcəksiniz." Özünüz üçün azıqə yığın. İnna xeyrə zadı ət-təqva və bilin ki, sizin üçün ən gözəl azıqə təqvadır. Allahdan qorxmaq və günahlardan çəkinməkdir. Allah bizi pəhrisçər qullarından qərar versin. İnşallah bu günləri Əsər surəsinin haqqında siz əzizlərə danışmaq istəyirəm. Əsər surəsi demək olar ki, Qurani-Kərimi balaca bir surə olmasına baxmayaraq bütöv Qurani-Kərimin mətləblərini özündə cəmləyən bir surədir. Surənin əvvəli andla başlayır. Allah Taala buyurur ki: "Valə asr". And olsun əsrə. Burada da əsrlə neçə dənə məna veriblər. Bəziləri deyirlər mütləq əsrlər, yəni bütün zamanların Allah yaratdığı, insanın yarandığı əsrdən ta bugünkü günə qədər Bəzi təfsirçilər deyiblər ki, peyğəmbərin gəldiyi əsərə, yəni məbūs olduğu əsərə peyğəmbərin Allahand içir. Bəzi İmam Cəfər Sadiq əleyhissalam hədisdə buyurur ki, əsir, yəni İmam Mehdi əleyhissalamın zuhur eləyəcəyi əsir. Çünki o önəmli əsrin, əsrlər içərisində ən önəmli əsir o əsirdir ki, İmam Mehdi əleyhissalam ona həmin vaxtda, həmin əsirdə zuhur eləyəcək. Allah zuhurunu acil eləsin val əsər və yaxtdakı and olsun əsər namazına əsər namazı gün ortadan sonra qıldığımız əsər namazına Allah Taala and içməklə o məsələnin mühüm olduğunu bildirmək istəyir adətən bizə sonrasında isə Allah Tebarək və Teala buyurur ki and içdikdən sonra innəli insane lafi xusr bütün insanlar xəsarətdə və xusurdadır. Xusur kəlməsi ərəb dilində Nə deməkdir? Xusrun ərəb dilində lüğəti mənası noksan mənasındadır. Noksan yəni azalma. Noksan yəni itirmə. İnnal insana lafi xusr. Allah buyurur ki, bütün insanlar xusrdadır, xusrandadır. Xusranda yəni nə? Hər gün bütün insanlar ziyanın içində itirməkdədirlər. Nə baxımdan? Buna bənzətmə olaraq, buna bənzətmə olaraq Onu deyirlər ki, bu bənzər o adama ki, sanki bir küllü miqdarda bir adama sərvət veribsən, həmin sərvət hər gün üstündən azalmaqdadır. Hər gün onun üstündən götürürsən, amma üstündən heç nə gəlmir. Hər gün elə bir adama bir sərvət veribsən və həmin o sərvətin üstündən hər gün götürülür amma üstünə gəlmir. İnsan oğlunun da ömrü bunu kimidir. Ona ömür bir sərvət olaraq verilibdi. O ömrün üstünə ömür gəlmir. Əksinə hər gün o ömürdən nə olur? Hər gün o sərmayədən gedir. Hansı ki o ömür yaşam sərmayəsidir. Belə deyə də yaşam rəsmal deyirlər ərəb dilində ona. Sərmayə ticarətin başlanğıcı, qazancın başlanğıcı. Gələcəyinin sərmayəyə ola ki ticarətin ola. Allah Tebarak ve Teala insanı da buna bənzədir. Deyir: "İnnal insana lafi xusr." İnnal insan yəni bütün insanlar xüsrəndadir. Hər gün itirməkdədirlər. Və yaxud da bənzəyir o adama ki, insan bir insanın əlinə deyir, "Qar veribsən." Qar. O qar zaman-zaman əriyib onun əlindən getməkdədir. Allah deyəndə ki, bütün insanlar xüsrəndadir. Xüsrəndadir yəni noksandadir. Azalır hər gün insandan. Allah təbərək və təala ömrü bizə bir sərmayə veribdi. Və həminü verdiyi sərmayədə sərmayənin də Allah xusur sözü o deməkdir. Hər gün əlimizdən getdiyini bizə bildirir. Xusur, yəni ömür hər gün əlimizdən gedir. İnnal insana lafi xusur bir mənası da o deməkdir ki, insanın əlindən o qarı veribsən insanın əlinə, o qar insan əlindən getməkdədir. Bu istər maddi sərmayəsi olsun insanın, istər mənəvi sərmayəsi olsun. Maddi sərmayəsi odur ki, yəni əlin e, əlindən məsələn cismani, nə? Hər gün sənin bədənindən də getməkdədir. 15 yaşındakı bədəninlə 30 yaşındakı bədənin bir deyil. 30 yaşındakı bədəninlə 40 yaşındakı bədənin bir deyil. Hər gün canından da gedir, hər gün malından da gedir. Hələ o maddi məsələni bir tərəfə qoyuram. Allah ömrü bizə sərmayə olaraq veribdi. Bir böyük bir sərvət kimi veribdi Allah təbərək və təala ömrü bizə və o ömür də hər gün hər gün üstündən götürülürlər. Hər gün ömrün üstündən götürülür. Bu da bənzəyir o tacirə ki, onun malı var, onun malı var. O hər gün o maldan, o puldan götürür. Maldan istifadə eləyir, puldan xərcləyir, amma üstünə gəlmir. Nəhayətində o mal nə olmalıdır? qurtarmalıdır. Ömürdə bunu kimidir. Allah buyurur ki, "İnnal insana la fi xusr". Yəni ömürdə nə olacaq? Ömürdə bir günləri qurtaracaqdır. Nəfəslərimiz aldığımız hər bir nəfəs həmin sərmayədən gedir. Hər bir nəfəs "İnnal insana la fi xusr" mənası budur ki, hər bir nəfəs o sərmayədən gedir. Bəs ne niy edəcək Allah bu xusrandan? Onsuz da hər gün gedir di Allah deyir mal əlindən getməmişdən qabaq elə bir ticarət qur ki, həm bu dünyaya, həm də axirətinə faydası olsun. Yəni bu can əlindən getməmişdən qabaq, bu sənə verilən ömür sərmayəsi, bu nəfəs sərmayəsi bir gün tükənəcəkdir. O nəfəs və ömür sərmayəsi qurtarmamışdən qabaq elə bir iş qur ki, elə bir ticarət qur ki, o axirətdə də sənə fayda versin, dünyada da sənə fayda versin. Necə ki, hədislərin birində gəlir ki, e, dünya bazar kimidir. İmam hədisdə buyurur, bir salavat zikr edək. La humma salla ala Muhammad va ali Muhammad. İmam hədisdə buyurur ki, dünya bazar kimidir. Bir dildə insanlar ordan qazanç götürdülər, bir dildə insanlar ordan qazanç götürə bilmədilər, qazansız yetdilər. Bir dəstə insanlar oradan qazanç götürə bildilər, bir dəstə insanlar qazanç götürə bilmədilər. Bu qazanç götürənlər kimdir, bu qazanç götürə bilməyənlər kimdir? Bu qazanç götürən götürə bilməyənlər o adamlardır ki, onlar dünya sərmayəsindən istifadə edə bilmədilər. Ona görə də Allah Taala "İnsanlar ziyan içindədir" sözünün dalınla buyurur ki, "İlləlləzîna əmənū." Yalnız bu ziyandan Yəni bu ziyanə uğrayanlardan olmayacaq. O kəslər ki, onlara iman gətirələr. İman gətirəndə ziyanın qarşısını alacaqsan. Deməli, o ziyanə getməyin qavanını almaqdan əvvəl birinci Allah şərt nə qoydu? İman. Çünki bu bir dənə məsələdir ki, həm bu dünyada insana faydası var, həm axirətdə insana faydası var. Illəlləzîna əmənû. İman gətirim nəyinim? Allah təbāraka və təala deyir ki, iman gətir Xüsrana, ziyana uğramamağın üçün məndən ticarət elə. Məndən ticarət elə. O, sərmayə aləngən getməmişdən qabaq məndən ticarət elə. Onsuz da o sərmayə bir gün aləngən gedəcəkdi. Nəcür ticarət edeyim? Məsələn, Allah təbarək və təala Tövbe surəsinin 111-ci ayəsində buyurur ki: "Əuzubillahi minəş şeytanir rəcim. İnllaha işlərə minəlmüminina anfusahum." Allah möminlərin canını müştəridir, alandır. İşlərə sözü müştəri sözündəndir. Bax. Allah təbarək və hüfət tə deyir, dünya bazardır. Peyğəmbərimiz buyurur ki, dünya bazardır. Bir ittə insanlar o bazarda qazanır, bir ittə insanlar o bazarda satışda udur. Allah təbarək və təala deyir ki, ticarətində qazanmaq istəyirsənsə, gəl məndən alış-veriş elə. Özü də dəvət edir, çağırır. Tövbə surəsi 111-ci ayə. İnnalllaha işlərə. İşlərə sözü müştəri sözündəndir ərəb dilində. İkisi də müştəri də ərəb sözüdür, işləri də ərəb sözüdür. Allah alır. Alan kimdir? Allah. Satan kimdir? Möminlər. Minəlmüminin Allah möminlərdən alır. Nəyi? Enfusahum. Onların canlarını. Yəni deyən canın onsuz da can sərmayəsi bir gün söhbətimizin əvvəlində dedik nə olacaq? qurtaracaqdır can və ömür sə sərmayə olaraq verir ki ondan biriş görəsən dünyada onun üstünə gəlmir üstündən gedir. Allah da deyir ki istəyirsənsə də o üstündən gedən ömründən qazan zəldirleysən gəl onu maa sat. Onu dünyaya satma. O ömrünü dünyaya satma. Nəfsindən satma gəl maa sat. Dünyaya satsan da ziyandasan Nəfsingə satsan da ziyandasan, şeytana satsan da ziyandasan. Gör nə qədər alan var. Bu alanların içində Allah deyib, bax, yaxşı seç. Mənnə ticarətində qazanc əldə eləyə biləcəksən. Hansı nə ticarətində, ömür ticarətində. Bu ömür bizə həmişəlik verilmiyibdi. Bax, hər gün xusrandayıq, xüsurandayı. xusrandayıq nə? Hər gün verilən sərmayə ömür üstümüzdən gedir. Allah möminlərdən alandır. Nəyi? Ənfusahum onların canlarını və əmvalləhum və mallarını Allah deyir malınızı gətirməyə sat. Əmval mal sözünün cəmidir ərəb dilində. Allah deyir malınızı da gətirin mal satın. Burada Allah 2 dənə söz işlətdi. Canınızı da, malınızı da gətirin mən alım. Siz ölməmişdən qabaq, o sərmayə qutarmamışdən qabaq gətirin mən alım. Canınızı da sat, canınızı sat deyəndə nə demək istəyir Allah təala burada? Bütün vücudunla, ruhunla mənə xidmət elə dünyada. Vücudunu da mənə təslim elə, ruhunu da mənə təslim elə. Bütün vücudunla mənə xidmət elə. Əgər onu mənə satsan, həm bu dünyada qazanacaqsan, həm axirətdə. Hələ canını, vücudunla mənə xidmət elə. Yəni nə? Bu vücudunla mənim itayətimdə dayan. Bu vücudunla mənə qulluq elə. Gözünlə mənə qulluq elə. Gözünü mənə sat. Gözünü başqa yerə satma. Başqa yerə satsan, gözünlənd ticarət qazancı aldı eləyə bilməyəcəksən. Nəfsini mənə sat dilini, maa sət, qulağını maa sat. Yəni nə? Hamsından maiit ayit elə. Onları ver mənə. Allah Tala deyir. Dilini də, gözünü də, qulağını da mənə ver. Axirətdə də qazancının şeyinə al da, ticarətinin qazancını al məndən. Mən onun qazancını səvərəcəm. Amma onu mənə verməyib başqa yerə versən, onun qazancını əldə edə bilməyəcəksən. Sonra nə deyir Allah Tala? Va anvalahum. Allah möminlərin malını da, dey malını mənə sat. Mal nədir? Dünyada insanın sərvəti, mal dövləti. Allah buyurur ki, mal dövlətini mənə sat. Yəni nə? Əgər o mal dövləti mənim yolumda xəştdəsən, əgər o mal dövləti mənim dinimin ucalması üçün xəştdəsən, əgər o mal dövləti mənim mömin bəndələrimizin rifahı üçün xəştdəsən, əgər o mal dövləti Əhli Beyt Əli Hüseynin işlərinin irəliyə getməsi üçün xəştdəsən, Mən alırama bil ki, hökmən qazanç götürəcəksən. Xərçətə məsəl onsuz da sərmayə sənin əlindən gedəcəkdi. İstəsən xərçətə, istəsən xərçətəm onsuz da o mal nə olacaq? O mal sənin əlindən gedəcəkdi. Allah bizə çağırır deyə getməmişdən qavaq, gəl mən alım onu. Onsuz da ziyandasız, inləri insan ələ fi xusr bütün insanlar ziyanə uğrayır, ziyanə tərəf gedir. İtirməyə sərmayəsi gedir insanın. Deməli burada nə başa düşdük? Allah alan, mömin, satan 2. 3-cü nədir? Satılan. Nə? Can, bir də mal. 3-cü can, mal və ticarət 4 şeylə baş tutur axı. 3 şeylə ticarət baş tutmaz. Bax, ticarət də İslam ticarət qanununda, İslam iqtisadiyyat qanunlarında ticarət 4 şeylə baş tutur. Satan, alan 1, satan 2. Yəni müştəri, alıcı bayi satıcı ərəb dilində bayi satıcı 3 satılan mal alıcı da var, satıcı da var amma mal yoxdur. Bu nə alış-satışdır? Gəl ortada da nə ola? Mal ola. 3 mal, 4 o malın əvəzi. Nə verəcəksən o malın əvəzinə? Ona da nə deyirik? Pul. İndi biz burada üçünü də zikr elədik Tövbe surəsində. Allah alandır, mömin satandır, satılan nədir? 3 sonda maldı. Yaşı mömin satdı, Allah da aldı. Mal da budur. Və əvəzində nə verəcəksən, Allah. Allah təbariyhə və təala vurub. Bi'anna lahumul jannata. Qazancın şey cənnətdir. Nə gözəl ticarət. Bundan gözəl ticarət var. Innall insane lafi xusr ayəsində illəzinin illə əmənu yalnız iman gətirənlər o ziyandan qurtaracaqdır. Bax bu iman gətirənlər budur. Baq, Allah nə dedi? Allah möminlərdən alır. Mömin sözü iman sözündəndir. İman gətirənlər yalnız o ziyanə uğramaqdan qurtulacaqlar. Bax bu iman gətirənlər. O iman gətirənlər ki malını da, canını da Allah İlləlləzîn âmanûnün Tövbə surəsində 111-ci ayəsində kimdir o iman gətirənlər ziyandan qurtulan ticarətlərində ziyanə getməkdən qurtulan kimdir Allah buyurur ki o möminlərdir ki malını da canını da mənə satır mənə satır onsuz da sərmoyanın əlindən gedəcək ağıllı olun deyir Allah Əlinizdən gedən şeyi əlinizdən gedən şeyi vaxtla itirib öldürməyin Ömür də bir gün əlindən gedəcəkdi. Mal dövlət də bir gün əlindən gedəcəkdi. Allah Tövbe surəsinin 111-ci ayəsində çağırır ki: "İkisi də əlindən getməmişdən qabaq gətə məsad. Gət mənə verginən, ömrünü də mənə sərf elə. Malını da mənə sərf elə." Budu iman. Budu nica tap bax. Dalınla Allah təbarək və təala bu ikinci bənddir. E, o cətlər ki iman gətirəllər, onlar ziyandan qurtulurlar. İman gətirənləri də bildik kimdir. Malını, canını Allah'a satanlar. Onsuz da dünya bazardır. Peyğəmbər də buyurur, İmam da buyurur. Onsuz da sən bu canını da, bu malı da nəyisə satacaqsan. Bu ömür sənin əlindən gedəcək. Sərmayə gedir, itirəcəksən. Allah dönə-dönə bizə xatırladır ki, mal satsan itirməyəcəksən, qazanacaqsan. Dalılan Allah Tala buyurur ki, "Və əməlusu salihat." 2. 4 dənə bənd var. Bütün insanlar ziyandadır. Allah deyir, 4 dənə şeydən başqa. 1. İman gətirənlərdən başqa. İman gətirənlərin tövbə 111-də bir mənasını açıqladıq ki, onlar alış-verişlərini Allahla nələsələr, onların sərmayəsi onlara qazanç verəcək, ziyanə uğramayacaqlar. 2. və əmilus salihat. Və salih əməllər eliyənlər. Gördüz ki, Allah burada salihat kəlməsini işlətdi. Var salih, var salihatlar. Salih bir dənə salih əməld. Salihatlar cəm şəkildə dedi Allah təala. Yəni təhcənə namaz qılmaqla, təhcənə oruç tutmaqla, kullu salihat. Bütün salih əməlləri eləyən insanlar zindandan qurtulacaqlar. Salih əməl eləyənlər yanına. Yəni, Hətta yolun, yoldan bir dənə taşı götürmək də salih əməldir ki, burdan keçəndə bir möminə ayağına dəyməsin. Allah onu da salih əməllərdən yazır salih amallar edənlər ikinci bənd qurtuluşun ikinci bəndi üçüncü də whatəwasə bil haqq bir-birlərinə haqqı tövsiyə edənlər nica tapdı whatəwasə bil haqq ayəsinin bu bəndin təfsirində gəlibdir ki həmin o haqqdan məqsəd o haqqı tövsiyədən məqsəd Əhləbeyt əleyhi məsəlamdir. Əhləbeyt əleyhi məsəlamın vilayətidir. Bir-birlərinə haqqı tövsiyə edən insanlar ləzatı. Haqqı nə? Haqq peyğəmbərdən sonra Əhləbeytin vilayətidir. Kim o haqqı insanlara tövsiyə eliyərək yaşayarsa, o qazanacaqdır. İnsanlara kim o haqqı çatdıraraq yaşayarsa, o qazanacaqdır. Və təva səbər. Haqqı ki tövsiyə elədin, başına problemlər gələcəkdir. Həqiqət ki, tövsiyə elədin, başına müşkillər gələcəkdi. Buna da səbr eləməyə hazırsanmı? Dal ilə Allah təala buyurur ki, "Və Va təwasau bisabr." Bir-birinə səbri tövsiyə edənlər necat tapdı. Deməli Allah andişdi Əsr surəsində. Dedi ki, bütün insanlar ziyan içindədir. Ziyanın da mənasını açıqladıq, nə deməkdir? Ziyan budur ki, istər maddi, istər mənəvi, sənin hər gün sərmayən əlindən gedir. Allah dedi ki, yalnız iman gətirənlər ziyandan qurtaracaq 1. Salih əməllər edənlər ziyandan qurtulacaq 2. Haqqı tövsiyə edənlər ziyandan qurtulacaq 3 və səbri tövsiyə edənlər ziyandan qurtulacaq 4. Haqqdan məqsəd Əhli Beytin haqq olan vilayətidir. Səbirdən də məqsəd onların yolunda bütün məşaqqətlərə və əziyyətlərə Sabr eləmkdə və bunun kimi də e, mütləq şəkildə bir alim bu ayəyə təfsir verib, bununla sözümü tamamlayıram. Cümənin vaxtı gedir. Bir alim bu ayəyə təfsir verir ki, "Vel-asr and olsun əsərə. İnnel insane lafi xusr. Bütün insanlar ziyandadır illəllazina amanu mislül huseyn. O kəsələr ki, iman gətirəllər, yalnız iman gətirənlərdən başqa İmam Hüseyn kimi. Ve amilussalihat" Salih əmlə eliyənlərdən başqa mislül Hüseyn, Hüseyn kimi həqiqətən də İmam Hüseyn Əleyhəssalam kimi iman gətirənlər nicat tapdı. O kəsler yalnız iman gətirənlər nicat tapacaqdır İmam Hüseyn kimi. Salih əmlə eliyənlər Allah yolunda ən gözəl salih əmli İmam Hüseyn Əleyhəssalam elədi Cərbalada. Haqqı tövsiyə etməkdi İmam Hüseyn Əleyhəssalam ən gözəlini bu ayənin ən belə Çox min surətini İmam Hüseynə (ə.s.) yaşadı Kərbəlada və səbir eləmək məsələsinə gəldikdə ən gözəli İmam Hüseynin yaşadı Kərbəlada. Səbri göstərdi ki, səbir nəkar olur. Bala dikə dikə doğranır, qardaşlar dikə dikə doğranır, əhli ayalı əsir gedir. İmam Hüseynə (ə.s.) səbir eləyir. Ya buna Rasulullah nəcür səbir eləyirsən? dedi. Gör Allah məni bir dənə səbir səbərə eləyirəm ona görə ki, bilirəm ki Allah məni görür və hər şey onun gözünün qavanda baş verir. İman gətirib nica tapmaqdan məqsəd budur. Əzizlər, ömür həqiqətən də bir dənə xülasə, ömür bir dənə sərmayədir verilibdir bizə. Allah təbərək və təala bir gün onu əlimizdən almayacaqdı. Allah verdiyini çəbə ağlmaz. Biz səhv başa düşürük. Allah veribdir, verilən qutarır. Allah almaz. O mala bənzidir ki, qoyubsan qırağa hər gün götürüf yiyirsən, bir gün o qutarır. Alım-veriş məliki ilə o qutarır. Çünki niyə? Dünya üçün qoyulan sərmayə, qutaran sərmayədir. Çünki dünya özü fanidir. Fanidir. Adı da dünyanın fani, fani yəni aradan gedən dünyadakı sərmayələr də fanidir, qutaracaqdır bir gün. Nəfəs də tükənəcək, qutaracaqdır. Nəfəslər də sərmayədir. Bir gün o nəfəslər də bizim əlimizdən gedəcək, qurtaracaqdır. Allah deyir, qurtarmamışdan qabaq gəlmənlə ticarət elə. Gəl mənə iymon gətir, alışveriş elə. O sərmayəni mənə gətir. Ver. Özü verdiyini deyir ha. Elə bu bilirsiz nəyə bənziyir? Bir nəfər fəqirə gətirsən, maya versən, sərmayə versən ki, ala get ticarət elə, mal qazan. Bilirsən ki, o o pulla gedib ticarət edə bilməyəc başqasından. Alladacaqlar, pulu da əlindən alacaqlar. Pulu da versən ona, desən ki, məndən dal ver elə. Həm ona pul verirsən, həm də deyirsən ki, məndən al və ver. Niyə? Sən onu allatmayacaqsan. Sən onu daha da əksinə ticarətinin qazançlı olması üçün çalışacaqsan. Niyə? Çünki sənin ona ürəyin yanır. Sən istəyirsən ki, o irəliyə getsin. Mayanı da sən verirsən. Deyirsən ki, məndən dal verələr. Malını munasət məndə pulunu verim, get qazan. Munasət məndə sənə onun əvəzini verim. Allah da bizlə bu cür addır. Deyir, gəl məndən alış-veriş elə, obşilər səni alladacaqlar. Sərmayənə əlindən alacaqlar, amma sına əvəzində tutarlı bir şey verməyəcəklər. Nə tunya sabir tutarlı bir şey verəcək. Nə şeytan sabir tutarlı bir şey verəcək. Nə də nəfsinə itaat etməyin, nəfsinə ibadət etməyin sabir tutarlı qazanç verməyəcəkdir. İllaki qazanc əldə etmək istəsənsə Allah deyir, gəl mənnə. O ömür sərmayəsi, o xüsrandan qurtarmaq üçün gəl mənnə alış-veriş elə. Bismillahir-Rahmanir-Rahim. Kul huvallahu ahad. Allahus-Samad. Lem yalid və lem yulad. وَلَمْ يَكُنْ لَّهُ كُفُوًا أَحَدٌ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ